6'da 5'i 3'de 2'ye vurup cevabı sadeleştirin. Bu iki ədədin hasilini tapmalıyıq. 6'da 5 vurulsun, 3'de 2. Bu sadə prosesdir. Yeni surət və ya hasilin surəti 2 kəsrin surətindəki ədədlərin hasilidir. Burada surət 5 vurulsun 2-dir. Surət 5 vurulsun 2, məxrəc isə 6 vurulsun 3-ə bərabərdir. 5 vurulsun 2, 10, 6 vurulsun 3, 18 edir. Hasil 18-də 10-a bərabərdir. Bunu 6-da 5 vurulsun 3-də 2 kimi və ya 3-də 2 vurulsun 6-da 5 kimi yaza bilərik. Bu doğru cavabdır. Bu 18-də 10-dur. Hər iki ədədə baxdıqda görə bilərsiniz ki, onlar sadə kəsrlərdir və hər ikisi 2-yə bölündüyündən onları ixtisar edə bilərik. Surət və məxrəci 2-yə bölürük. 10 bölünsün 2, 5, 18 bölünsün 2 isə 9-dur. Surətdə və məxrəcdə 2-yə bölünən bir ədəd var. Bu ədədləri 2-yə bölürük və surətdə 1 qalır. Məxrəcdəki ədədi 2-yə böldükdə 3 qalır. 5 vurulsun 1, 5, 3 vurulsun 3, 9-dur. Gördüyünüz kimi cavablar eyni olur. Biz hasili tapmazdan əvvəl bunu etdik. Əgər buranı düzəltsək, 6 vurulsun 3 məxrəc, 5 vurulsun 2 surət olacaq. Beləliklə, surəti 2-yə bölsək 1, məxrəci 2-yə bölsək 3 olacaq. 5 vurulsun 1, 5, 3 vurulsun 3 isə 9 olacaq. Əvvəldən ixtisar etməklə cavabı tapmaq daha asandır.